Allah rahmet eylesin, ruhları şad olsun. Vətənimiz bugün onların ruhu şaddır. Ona göre ki vətənimiz azaddır. Bugün biz Kəlbəcərə Qayıdış İctimai Birliği olarak şehitlerimizin Göygöl rayonu ərazisində şehitlerimizin mezarını ziyaret edirik. Şehidimiz Ali Yunusoğlu Atayevler ailesinin Kəlbəcərin Atayevler ailesi bizim Kəlbəcər rayonunda en çok şahit veren ailelerden biridir. Allah rahmet eylesin. Allah rahmet eylesin. Şad olsun. Allah cəmşəhərimizə Yunus Bey'le yanaşı burada bizim Murov Kartalları şehitlerimiz var. Kəlbəcər şehitleri. Rasim Bey'in mezarı burada. Allah cəmşəhətlərdə Eldar Bey Qurbanlı'nın bacısı oldu. Onun da mezarını ziyaret ediyor. Rasim Alemdaroğlu Bayram. Allah rahmet eylesin, ruhu şad olsun. Cemi şehitlerimizin ruhu şad olsun. Allah rəhmət eylesin. Allah bir de muharebe kısmet eləməsin. Onların ruhu şadlığına göre ki Kəlbəcərimiz artıq azad. Artıq Kəlbəcərimiz Eldar Bey Allah rahmet eylesin. azad. Onların uğrunda döyüşdükləri, şəhid olduqları vətənimiz bir qarış torpağına qədər azad. Hər birimiz bir ömür qəhrəman şəhidlərimizə borcluyuz. Azərbaycanın ərazi bütövlüyündə canlarını fəda etmiş qəhrəman şəhidlərimizə eşq olsun. Onların ölümcə günləri şaddır. Allah tüm şəhidlərimizə rəhmət eləsin. Baş taclarımızdır şəhidlərimiz. Allah rahmet eylesin. Şehitler hamısı bizimkiler. Allah rəhmət Vergi yok. eylesin. Allah rəhmət eylesin. Ruhları şad. Məkanları cənnət. Ruhları şad. Bakın.